Salam hörmətli izləyicilər, Yeni Günəşli qəsəbəsi AB massivi 9 mərtəbəli 2 ev layihəli binanın 4-cü mərtəbəsində qanuni 3 otaqlı təmirli mənzili təqdim edirəm. Qonaq otağındayıq, mənzilin sənədi çıxarışdır, yəni kupça, ipotekaya yararlıdır. Orta blokda yerləşir, yel çəkən layihəlidir. Binanın hər iki istiqamətində mənzilin baxışı var. Bu hissə geniş dəhlizidir. Giriş qapısıdır. Giriş qapısından mənzilə daxil olan kimi sağ istiqamətdə layihədə nəzərdə tutulmuş saxlanc yeri var. Bura birinci yataq otağıdır. İstilik sistemi kombidir, qaz, su, işıq. Mənzil daxilində fasiləsizdir. Mənzilin ehtiyat su çəni var. Bura ikinci yataq otağıdır. Döşəmə hissəsi bütünlüklə parketdir. Ətrafda məktəb, bağça, bütün növ yaşayış obyektləri mövcuddur. Sanuzel qovşaqları ayrı-ayrılıqdadır, sanitar qovşağıdır. Bura hamam otağıdır. Bina qarşısından birbaşa Xalqlar Dostluğu Neftçilər metro stansiyasına marşrut xətti fəaliyyət göstərir. Bura mənzilin mətbəx hissəsidir. Mətbəxlə eyvan ara kəsməsi götürülüb. Mətbəxin sahəsi genişləndirilib, əlavə olaraq dolablar quraşdırılıb. Bir daha məlumatları qeyd edim. Mənzil yerləşir 9 mərtəbəli 2 ev layihəli binanın 4-cü mərtəbəsində. Qanuni 3 otaqlıdır. Sənədi çıxarışdır, yəni kupça. Mənzil 165 min manata təklif olunur.